Rəsvara səfəri zamanı Prezident İlham Əliyev uzunluğu 5,9 km olan Əsgərabad-Muğan çaylı avtomobil yolunun açılış mərasimində də iştirak etdi. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov dövlət başına yolun əsas texniki göstəriciləri barədə məlumat verdi. Qeyd olundu ki, Əsgərabad-Muğan çaylı yolu ikinci texniki dərəcəlidir. Yolun ümumi uzunluğu 5,9 km, hərəkət hissəsinin eni 9 metrdir. Prezident İlham Əliyevə məlumat verildi ki, bu yolun iki hərəkət zolağı var. Yolun keçdiyi Bolqarçay üzərində 81,3 metr uzunluğunda 3 aşırımlı körpü inşa edilib. Avtonəqliyyat vasitələrinin hərəkətinin tənzimlənməsi məqsədi ilə bütün köməkçi yol infrastrukturu yaradılıb. Əsgərabad-Muğan çaylı avtomobil yolunun tikintisi Ələt-Astara-İran sərhədi magistral avtomobil yolunu, Biləsuvar-İran sərhədi və Bəhrəmtəpə-Biləsuvar avtomobil yollarını birləşdirərək Biləsuvar rayonu mərkəzinə daxil olmadan dolama yolu kimi yük və sərnişin daşınmasını təmin etməyə imkan verəcək. Bununla yanaşı eyni zamanda 10 min nəfər əhalinin yaşadığı Əsgərabad, Muğan və Çaylı yaşayış məntəqələrinə Biləsuvar şəhərinin daxili yollarından istifadə etmədən nəqliyyat xidmətini təşkil etmək mümkün olacaq. Dövlət başçısı yolun açılışını bildirən rəmzi qırmızı lenti kəsdi.